Əvvəlcədən xəbər verildiyi kimi, aprelin 12-si səhər saatlarına olan məlumata əsasən, bəzi yerlərdə arabir yağıntılı olub, səhər saatlarında şaxtağa qar yağıb, şimal qərb küləyi bəzi yerlərdə arabir güclənib. Qar örtüyünün hündürlüyü şaxtada 12 cm, düşən yağıntının miqdarı isə Lerikdə 23 mm, Yardımlıda və Şəkidə 18 mm, Astarada, Lənkəranda 8-9 mm, Qazax Gəncə bölgəsinin, Naxçıvan Muxtar Respublikasının və bəzi mərkəzi Aran rayonlarında yağıntının miqdarı 5 mm-ədək olub. Aprelin 11-də şimal qərb küləyi Şahdağda, Altağaçda 20 metr/saniyə, Bakıda və Abşeron yarımadasında isə 25 metr/saniyə-dək güclənib. Neft daşları stansiyasının məlumatına əsasən dalğanın hündürlüyü 2,8 metrə çatıb. Yağan yağışlarla əlaqədar əksər çaylarda suyun səviyyəsində artım müşahidə olunmuşdur. Belə ki, Kür çayının yuxarı axınında Qıraq Kəsəmə məntəqəsində suyun səviyyəsi 12 cm, Kür çayının aşağı axınında Zərdab, Surra, Şirvan, Bankə məntəqələrində 12-27 cm, Qarasu çayda 10 cm, Qarabağ və Şərqi Zəngəzur bölgəsinin ərazisindən axan Tərtər çay, Tutqun çay, Həkəri çay, Quru çay, Bərgüşat çay, Oxçu çay, Bəsir çay, bu çaylarda suyun səviyyəsi 25-65 cm artmışdır. Lənkəran Astara bölgəsinin ərazisindən axan Lənkəran çay və Biləş çayda 59-61 cm artım qeydə alınmışdır.